Zaqatalada yol nəqliyyat hadisəsi baş verib. Hadisə Zaqatala Muğan avtomobil yolunun Aşağı Tala kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Aşağı Tala kənd sakini Murad Kələşovun üzərində olduğu at arabasını Niva markalı avtomobil vurub. Zərbə nəticəsində arabadan yerə yıxılan Murad Kələşov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Zaqatala Mərkəzi Rayon Xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilən Murad Kələşovun vəziyyəti orta stabil qiymətləndirilir. Faktla bağlı Zaqatala Rayon Polis şöbəsində araşdırma aparılır. Qapalı kəllə beyin travması, beyin silkələnməsi diaqnozu qoyulub, xəstəyə ilkin tibbi yardım göstərilərək Zaqatala müalicə diaqnostika mərkəzinə göndərilib, KT müayinə olunub, xəstədə sağ təpə payında subdural gematoma diaqnozu qoyulmuşdur.